Azərbaycan şəxsiyyətinə salam. Birləşmiş Ştatlar Türkiyəyə qarşı sanksiya tətbiq elədi və bu sanksiyanın əsasında Türkiyənin Rusiyadan aldığı S-400 Zenit raket kompleksləri durur. 2019-cu ildən Türkiyənin bu Zenit raket komplekslərini alandan sonra problemlər başlanıb və Amerika Birləşmiş Ştatları hər dəfə deyirdi ki, Türkiyəyə qarşı sanksiyalar tətbiq oluna bilər və bu sanksiyalar tətbiq olundu. Sanksiyalar tətbiq olunandan sonra təbii ki, nə baş verə bilər? Bu sanksiya kimə qarşı, nəyə qarşı tətbiq olunur? Burada hansısa iqtisadi məqamlar varmı? Hansısa şəxslərə qarşı hansısa bir sanksiyalar tətbiq oluna bilərmi? Ümumiyyətlə, regiona bu sanksiyalar nə cür təsir edə bilər? Bütün bunlarla bağlı Amerika-Azərbaycan Parlamentlərarası Komissiyanın üzvü millət vəkili Asim Mollazadə ilə real intervyudə danışmaq istəyirəm və təbii ki, Asim müəllim bu məsələlərin hamısını bizə danışa bilər. Asim müəllim, hər vaxtınız xeyir. Salam. Asim müəllim, həqiqətən də Birləşmiş Ştatların Türkiyəyə qarşı tətbiq elədiyi sanksiya. İlkin olaraq, bu sanksiyalar özündə nəyi ehtiva edir? Bu sanksiyalar Türkiyəyə qarşı hansı bir addımlar atmağa imkan yaradır Amerikaya? Ümumiyyətlə, bu sanksiyaların özü nə deməkdir? Əvvəla bu sanksiyaları biz çox haqsız bir qərar kimi qəbul edirik. Və bu haqsız qərar əslində Amerika Birləşmiş Ştatları öz yaxın müttəfiqinə qarşı sanksiyaları müəyyənləşdirib. Və fikirləşməliyik ki, bunun arxasında nə durub? Sanksiyalar özü-özlüyündə demək olar ki, rəmzi xarakter daşıyır. Çünki Türkiyəyə bu qərarların nəticəsində hansısa bir ciddi ziyan vurulmayacaq. Lakin Amerika-Türkiyə münasibətlərinə xələl gətirir və düşünürəm ki, biz ilk növbədə baxmalıyıq ki, bu sanksiyaların arxasında hansı qüvvələr durur. Bu sanksiyaların yaradılmaq səbəbi nə ilə bağlıdır? Çünki Rusiyanın bu S-4 sistemlərinin almağı Türkiyə tərəfindən bir məcburi addım idi. Vaxtında terror təşkilatları Türkiyəyə raket atanda Amerika Birləşmiş Ştatları, baxmayaraq ki, müvafiq razılıqlar da var idi, Patriotları Türkiyəyə satmadı, vermədi. Qısa müddətdə Almaniyadan Patriot gətirildi, sonra yenidən geri aparıldı. Türkiyə məcbur oldu ki, Rusiyanın S-400 sistemlərini alaraq Türkiyəyə qarşı olan raket hücumlarının, terror təşkilatlarının hücumlarının qarşısının alınmağında bunu istifadə eləsin. Əslində, Türkiyəyə qarşı müəyyən haqsızlığın səbəbi Amerika Birləşmiş Ştatlarında çox güclü olan, nüfuzlu olan və ilk növbədə qanunvericilik hakimiyyətində böyük bir gücə malik olan lobby təşkilatları durur. Bu lobby təşkilatları etnik lobby təşkilatlarıdır və ilk növbədə biz düşünməliyik ki, Amerikada ən əsas, ən güclü lobby təşkilatları bugün Türkiyəyə qarşı açıq çıxış edirlər. Səbət Yahudi təşkilatlarından gedir, Yunan təşkilatlarından gedir. Çünki Yunan demək olar ki, Yahudi lobbisindən sonra Amerika Birləşmiş Ştatlarının ən güclü lobby təşkilatları erməni və Yunan təşkilatlarıdır. Və demək olar ki, hamı birləşərək icra strukturlarına öz təzyiqlərini göstərirlər. Baxmayaraq ki, hər zaman Amerikanın milli təhlükəsizlik maraqları Türkiyə ilə ciddi müsbət müttəfiqlik münasibətlərinin inkişafını istəyir. Lakin bu qanunvericilik hakimiyyətinin təzyiqləri, təsirləri müəyyən qədər Amerika siyasətinə hər zaman xələl gətirən bir amildir. İkinci məsələ, ümumiyyətlə, heç kəs müstəqil siyasət aparan dövlətləri sevməz. Hamı istəyər ki, bu dövlətlərin hansısa bir bağlılığı olsun, əlaxsus, super qüvvə kimi özünü hiss eləyən Amerika, Türkiyənin müstəqil bir sıra məsələlərdə həyata keçirdiyi siyasətdən narahatdır və bu narahatlığın səbəbi mənə elə gəlir ki, Türkiyənin həm Orta Şərqdə, Türkiyənin Azərbaycana verdiyi dəstəkdə özünü büruzə verir. Mən xatırlatmaq istəyərdim ki, Suriyadakı vəziyyət olanda Amerika Birləşmiş Ştatları hətta terörist
PKK teşkilatının Suriye varyantını istifade edirdi öz ameliyatlarında. Bu öz özlüğünde Amerika-Türkiye müttefikliğine karar getiren bir amil idi. Necə ola bilər ki, Amerika Birleşmiş Ştatları Türkiye ile müharibə aparan terör təşkilatlarına dəstək verir silahla, maliyyayla. Bu öz özlüğünde o vaxtdan başlanan problemlerdi ve Rusya-Türkiye münasibetlerinin bir sıra istiqamətlərdə əməkdaşlıq forması almağı Amerikanı narahat edir. Amma mən bir şeyi xüsusi qeyd etmək istərdim ki, son vaxtlar Amerika özü nüfuzunu itirir və Amerikanın bir sıra müttəfiqləri artıq Amerikanın demiyorlar ki, əmrləri ilə oturub durmur. Almanya Şimal Axını layihəsində Amerikanın sərt sanksiyaları sərt mövqeyinə baxmayaraq Rusiya ilə bu münasibətləri inkişaf etdirir və Amerika Almanya qarşı bilavasitə bir ölkə kimi hansısa sanksiyaları tətbiq etmir, edə də bilmir. Deməli, Türkiyə ilə Amerika belə qərar qəbul etməyin arxasında zənnimcə eyni zamanda Trump administrasiyasının bütün müharibələrdən biz çıxırıq siyasəti durur. Çünki Türkiye, Amerika her zaman Amerika'nın ağır günlerinde, müharibelerde lazımdı Türkiye'nin desteği. Bugün Amerika Afganistan'dan çıkmaya çalışır, Irak'tan çıkmaya çalışır. Ümumiyyətlə, Orta Şərqi tərk etmeyi düşünür ve bu istiqamette de müeyyən kadar Amerika'nın artık müttefiklerinin desteğine ihtiyaç olmayacak ve bu məqamlarda da etnik lobbilerin təzyiqləri Amerikanın milli təhlükəsizlik maraqlarını da üstələyir. Asım, bir məqam məlum maraqlıdır. Bu, deməli, bu sanksiyalar CAATSA qanununun 231-ci maddəsinə uyğun olaraq tətbiq olunub və bu maddəyə baxanda bəlli olur ki, Birləşmiş Ştatlar potensial düşmənlərinə sanksiyalarına cavab vermək üçün bu qanundan istifadə edib. Bəlli məsələdir ki, Türkiyə Amerikanın düşməni deyil, əksinə müttəfiqdirlər. Amma digər bir tərəfdən də Joe Biden'in də çıxışlarına baxanda bəlli olur ki, məhz Biden'in çıxışlarından belə bəlli olur ki, bu sanksiyalarla Birləşmiş Ştatlar daha çox Rusiyaya zərb endirmək istəyir, nəinki Türkiyəyə. Belə olan halda bu sanksiyaların istər Türkiye, birinci hala Türkiye'ni götürelim. Türkiye için hansı təsir ola bilər? Burada iqtisadi məqamlar ola bilər mi? Gələcəkdə bu sanksiyalar Türkiye'ye nə cür təsir eləyə bilər? Mən düşünmürəm ki, bilavasitə bu sanksiyaların Türkiye'ye hansı təsiri olsun. Lakin ümumiyyətlə bu ölkələrin arasında iqtisadi münasibətlərə xəlal gələrsə, təbii olaraq iqtisadi nöqteyi nəzərdən Türkiyəyə bilavasitə bu sanksiyalar deyil, münasibətlərin mənfi istiqamətdə inkişafı öz təsirini göstərə bilər. Bir şeyi də nəzərə almaq lazımdır ki, son vaxtlar həmin o Türkiyəyə özlərini düşmən hesab eləyən qruplar Avropa Birliyində də Türkiye'ye karşı təzyiqleri artırmaya çalışırlar. Mesela Almanya'nın Bundeskansleri Merkel saxladı sert Avropa Birliği'nin sanksiyalarını Türkiye'ye karşı öz veto hüququundan istifadə elədi. Lakin görürsünüz ki, Türkiye'ye karşı çok ciddi güvveler birleşib. Ama ben yine de bir meseleni xüsusi qeyd etmek istedim. Türkiye güclənir. Türkiye güclənməyinin arxasında xalqın iradəsi durur və eyni zamanda Türkiyə silahlı qüvvələri artıq ən müasir Türkiyənin daxilində istehsal olunan Türkiyənin hərbi sənayesi vasitəsilə demək olar ki, ən müasir silahlarla bəhrələnir və Türkiyə silahlı qüvvələri bu bölgenin tək söhbət Orta Şərq Cənubi Avropa bölgəsindən gedmir. NATO'nun Amerika'dan sonra ən böyük silahlı qüvvələrinə malik olan ölkədir. Türkiyənin silahlı qüvvələri dəfələrlə ən ağır döyüş şəraitində iştirak edib qalib gəlmiş və müasir hərbi texnologiyalara malik olan bir silahlı qüvvələridir
Ve menele gelir ki Türkiye ile bölgelerde, bir sıra bölgelerde köne imperiya tefekküründen ileri gelen rekabet isteğinde olan ülkeler çok narahatlar ki Türkiye güçlenir, Türkiye'nin bir sıra yerlerde nüfuzu artır ve bu demiyorlar ki bir taraftan imperialist tefekkürü, ikinci taraftan dünyada çok hoşa gelmez bir növ selep yürüyüşü tefekkürü artık öz əksini tapmaqdadır. Ve menele gelir ki Türkiye'nin nüfuzunun artmağı bu ülkeleri, bu tefekkürü sürekləmək isteyen gücləri çok rahat edir ve ben düşünürüm ki bu istiqamətdə təzyiqlər artacak ve Biden administrasiyası formalaşandan sonra hamı hatırlatmak isterdim ki Joe Biden 97. düzelişin dəstəkləyənlərdən biri olub vaxtında. Erməni diasporası ilə sıx əlaqədədir ve Biden'ın tərəfdaşı vice prezidenti Kamala Harris da o Kaliforniya ştatındandır. Bilavasitə Anka'nın hazırladığı bir çox sənədlərə senator olaraq dəstək verib və bu əlaqələr çox bariz göz qarşısındadır. Mən bir şey də göstərmək istərdim ki, Trump administrasiyasının, Trump'ın erməni lobbisi qarşısında hansısa öhdəlikləri yox idi. Ona görə də erməni lobbisi çox narahat idi və bütün güclərini məhz indiki Biden-Harris cütlüyünün qələbəsinə qoyub. Burada Yunanların da müəyyən, Yunan lobbisinin də müəyyən payı var. Və düşünürəm ki, yanvardan sonra Amerika Birləşmiş Ştatlarının həm Türkiyə ilə, Türkiyəyə yaxın olan müttəfiqlərlə və ümumiyyətlə dünyada siyasətində, xarici siyasətində müəyyən aksentlər dəyişəcək və bu gələcəkdə Amerikanın özü üçün də mənə elə gəlir ki, problemlər yaradacaq. Çünki haqsızlığa çəkilən siyasət heç vaxt uğur gətirmir. Asim əm, çox maraqlıdır. Bu sanksiyalar elan olunandan sonra İran özünü çox gözlətmədi və hətta İran da bəyanatla çıxış elədi və Amerikanın bu sanksiyalara olan sevgisini beynəlxalq hüquqa hörmətsizlik kimi qiymətləndirdi. Belə düşünmək olarmı ki, artıq regionda istisna olunmur ki, məhz Rusiya, İran, Türkiyə üçlüyü kimi bir real qüvvə yarana bilər və Birləşmiş Ştatlar bunu bilir və yaxud xəbəri var, hər halda kəşfiyyat işləyir və bunun müqabilində hansısa sanksiyalarla Rusiya-Türkiyə arasındakı münasibətləri zəiflətmək niyyətini güdür. Mənə də gəlir ki, burada fərqli müstəvilər var da. İran indi özünü bu məsələ ilə bağlı səsini eşitdirdi. Lakin mənə də gəlir ki, hər şey əməkdaşlığın formatından asılıdır. Azərbaycan prezidenti, Türkiyə prezidenti ilə birgə altılıq formatını, yəni iqtisadi əməkdaşlıq, kommunikasiyalar sahəsində olan əməkdaşlıq barəsində hətta Ermənistanı bu prosesə dəvət eləməyə hazır olduqlarını ifadə elədilər və bu çox müsbət bir formatdır. Türkiyə, Rusiya bir neçə sahələrdə həm əməkdaşlıq edir, həm də eyni zamanda onların rəqabəti və bəzi hallarda hətta toqquşmaları göz qarşısındadır. Onun üçün mənə elə gəlir ki, bu formatlar hər şey müzakirə olunan məsələ ilə bağlıdır. Söhbət kommunikasiyalardan gedirsə, söhbət iqtisadi, ticari münasibətlərdən gedirsə, düşünürəm ki, bu istiqamətdə əməkdaşlıq da mümkündür və bu əməkdaşlıq əslində inkişaf edə bilər və regionda sülhü stabilliyi yaratmaq üçün Azərbaycanın həyata keçirdiyi layihələr hamı üçün cazibədardır və biz gözləyirik ki, Ermənistan bir növ Erdoğan demiş ki, ağlını başına yığıb öz ərazi iddialarından revanşist təfəkkürünü dayandıraraq normal qonşu ölkələrlə
öz münasibətlərini inkişaf etdirə bilər. Lakin yenə də təkrar edirəm ki, bu ölkənin səmimiyyətinə də inanmaq çətindir və görürsünüz ki, Ermənistan ya Rusiya ilə, ya İranla hansısa yenidən bir dəstək qazanaraq öz türk nifrətini siyasətə çevirmək istəyir və bu da təsadüfi deyil. Yaxşı, Erdoğan'ın her bir halda S-400'lerden imtina etmemesiyle bağlı beyanatı var ve konkret olarak Türkiye, resmi Ankara bildirir ki, biz sanksiyalardan çekinmirik ve istenilen sanksiyaların karşısında duruş getirebiliriz. Belə olan halda Türkiye özünün sanksiya təzyiqini hansı formada artırabilir? Aydın məsələdir ki, Birleşmiş Ştatlar her bir halda deyir ki, Türkiye dərhal Amerika ile birlikte S-400 problemini həll etməlidir. Bu necə həll ola bilər? Bu raketlər təzədən Rusiya qayıtmalıdır mı? Bu problemin həlli ilk növbədə Amerika Birləşmiş Ştatları tərəfindən haqsızlığı aradan qaldırmaqdan ibarət olmalıdır. Amerika Birləşmiş Ştatları öz müttəfiqinə patriotları verməlidir ki, Türkiyə özünü müdafiə edə bilsin. Amerika Birləşmiş Ştatları vaxtında Türkiyənin vəsait qoyduğu F-35 təyyarələrini Türkiyəyə qaytarmalıdır və bu istiqamətdə əməkdaşlıq davam etdirilməlidir. Çox maraqlı bir vəziyyət yaranır. Amerika Ərəb əmirliklərinə F-35-ləri verir, öz müttəfiqi NATO-nun üzvü olan Türkiyəyə vermir, 400-ü bahanə gətirərək. Onun üçün mənə elə gəlir ki, burada Amerika Birləşmiş Ştatlarının siyasətində ciddi dəyişikliyi olmalıdır. Münasibətləri daha səmimi formada onlar həyata keçirməlidirlər və Türkiyə hər zaman müttəfiqləri ilə bir hərəkət eləməyə hazırdır. Lakin Türkiyə heç vaxt heç kəsə kiçik qardaş rolunu oynamağa imkan verməyəcək. Türkiye artık müstəqil siyaseti hayata geçirmeye qadirdir. Türkiye bunu hayata geçirir ve kimse Türkiye ile böyük kardeş gibi danışmak istese meneli gelir ki özü itirecek. Demek her bir halde Türkiye'nin regionda güvvetlenmesi Amerika'nın ciddi narahatlığına sebep olur. Tek Amerika'nın değil, bir sıra ülkelerin ve güc merkezlerinin narahatlığına sebep olur. Heç kəs yeni güclü rəqibi siyasi meydanda görmək istəmir. Asim, mən minnətdaram sizə. Çox sağ olun. Çox sağ olun. Uğurlar. Sağ olun. Asim Mollazadə, məhz Amerika-Azərbaycan Parlamentlərarası Komissiyanın üzvü, millət vəkili bu məsələlərlə bağlı kifayət qədər bizə vəziyyətin nə yerdə olduğunu başa saldı. Siyasi incəliklər var və bu siyasi incəliklərin arxasında nələrin durduğunu hələ biz çox safçılıq eləməliyik. Ona görə də baş verən bütün məqamlara xüsusi diqqət və incəliyə yanaşmaq lazımdır. Salamat qalın, əsas oldu.